Bunu eləmək asandır ya, orada dözmək olar. Sonradan bir ildən sonra adam başına vurur. Deyilə Ənəs ibn Malik deyir ki, Peyğəmbərin evində xidmət edib axı bir müddət. Ənəs ibn Malik Peyğəmbər evində xidmət edib, Peyğəmbərə qulluq edərmiş. Deyib, Peyğəmbər oruc idi, iftarı gözlədim, süd qoymuşdum onun üçün biraz. Gəlsin iftarı açsın. Peyğəmbər də gecikdi, dedim daha iftarını açıb gələrdi, götürdüm süd içdim. Peyğəmbər də deyir, gəldi, gələndə onun dostu yanında olanlarına soruşdum, Peyğəmbər iftarı açıb da bir yer. Yox, yox, gəl bir evdə açma. Deyir, sən Allah dedin, hə? Utana-utana qaldı, bir şey də yox. Peyğəmbər gəldi, yox desin, yox desin, demədi. O kişilər kimi olar, evdə qırğın dava salara. Gördüyünüz bir şey olmadı da, nəyə? İndi xanım var, elə öyrəşib ki, heç nə eləməsin, hazırlamasın, elə kişi gəlsin, hər gün ac otursun evində, bu da iş deyil, evdə otur bir şey hazırda, bu gəlir axı. İndi bu tərəfin hədisini götürə deyək ki, Peyğəmbər, sən də bu tərəfdən xidmət verə də. Peyğəmbər neynədi? Keçdi kənara, heç nə demədi, heç nə. Elə apardı ki, elə belə dolmalıdır məsələn, belə apardı ya söhbət, elə belə dolmalı bir yoxdur, yoxdur, yoxdur. Ənəs ibn Malik o qədər utandım və sonra bunu deyir, ölənə qədər bir dəfə də olsun o hadisə mənə başıma vurmadı. O asan, bunu eləmək asandır ya, orada dözmək olar. Sonradan bir ildən sonra adam başına vurur. Sən onda bunu elədin, mən də dözdüm ha. O imtihan orada verə bilmədin. Bir illik imtihanı vermişsən, ikinci ilə keçəndə verə bilməmişsən. وَلَاكِنْ لِيَبْلُوَكُمْ بَعْدُكُمْ بِبَعْدٍ Allah sizi biri digərinizə imtihan edir. Ətraf mühit sizə imtihan edir. Ailədə xanım kişiyə, kişi xanıma bir mənada imtihan edir. Müdür işçi üçün, işçi müdür üçün. Gəlin qaynana üçün. Dost dost üçün. İmtihan edir. Allah da sizi biri digərinizə imtihan edir. Ona görə deyirlər, son nəfəsə qədər imtihan edir. Harada qutarır? O bir də axırıncı nəfəs var, belə çəkdün onda, hə, onda bitdi imtihanın, gedirsən cavab verməyə. Son nəfəsə qədər imtihandasın. Maraqlı həyatımız var. Maraqlı.